Kürdəmir sakinindən külli miqdarda narkotik vasitə aşkar olunaraq götürülüb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Şıxımlı kənd sakini 56 yaşlı Mübariz Seyidovun narkotik vasitələrin dövriyyəsi ilə məşğul olduğu məlum olub. Dərhal Mübariz Seyidovun yaşadığı evə baxış keçirilib və evin zirzəmisindən ümumi çəkisi 1 kilogram 127 gram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Mübariz Seyidov şübhəli şəxs qismində saxlanılaraq Kürdəmir rayon polis şöbəsinə gətirilib. İlkin dindirmə zamanı o etdiyi cinayət əməlini etiraf edib. 30 mart 2020-ci il tarixdə Kürdəmir rayon polis şöbəsi əməkdaş tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Kürdəmir rayon Şıxımlı kəndində yaşayan Seyidov Mübariz Seyidovunun yaşadığı evə sonuncu razı ərizə əsasında keçmiş baxış zamanı Mübariz Seyidovun yaşadığı evin zirzəmisində bir ədəd plastik vedrənin içərisində ümumi təmiz çəkisi 1 kilo 122 gram olan çətinə biçisindən qustar suyla hazırlamış narkotik vasitə 4 ədəd salafan bükümlərində və 196 ədəd kibrit qutusu bükümlərindən aşkar edilərək götürülmüşdür. Şübhəli şəxs tutulmuş Seyidov Mübariz Seyidovunun üzərinə keçirilən şəxsi axtarış zamanı sonuncunun üzərindən bir ədəd kibrit qutusunda ümumi təmiz çəkisi 5,133 gram qurudulmuş marihuanaya bənzər kütlə aşkar edilərək götürülmüşdür. Həmçinin keçirilmiş tədbirlər zamanı müəyyən edilmişdir ki, Seyidov Mübariz Seyidovlu 150 manat pul müqabilində 3 ədəd kibrit qutusunu tanışı Umudov Polad Aydınoğluna satmışdır. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinin istintak bölməsində cinayət işi açılıb və istintak davam etdirilir. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Səs TV, Kürdəmir.